Macron'da o seçimlerde Güllerin dili var. Sovyet Rusya'da geldi der başkanı ama muharebenin Amerika var. Amerika Irak'ta muharebe aparırdı. Afganistan'da muharebe aparırdı. Harbi ameliyatlar aparırdı. Yok muharebe değildi o. O muharebeydi. Ya bu neydi? Bu da harbi ameliyatlar aparır. Muharebeydi de. Üzülür isterim ben isterim dinleyicilerim. Ben diyeyim de size de siz Fena Beyhamı'dan çok tanışırdı. Diyeyim de Beyhamı'dan ben o kadar mevaneyeme sözler tanışırız ki. Fena Bey. Bak bak ben isterim siz de bakın. Bakın. Fena Bey. Ben özüm teklif edeyim. Çok karşıya. Yok şimdi. Fena Bey. Fena Bey. Siz sual değil. Suallara cevap verin. Bak bak bu ki değil. Muharebe. Bu da en sade primitif muharebe. Devletler, tayfalar ve siyasi gruplar arasında onların harbi birleşmesi arasında harbi ameliyatlar formasında giden münakaşesi. Harbi ameliyatlar formasına giden münakaşesi. Ya bu da harbi ameliyat formasına. Yani bu başka bir muharebe olmuyor ki bu. Muharebenin bir nevi esas klasik siz oku biliyorsunuz ki muharebe başka da harbi ameliyatlar. Ben bilmiyorum kardeş boynuma koyma. Muharebe harbi ameliyatlar vasıtasıyla giden münakaşesi. Harbi ameliyatlar başta her birine giden muharebe neyine getirmedi. Yok ben size diyorum da. Tamam öyle. Harbi muharebe ilan edilir. Bir muharebe ilan edilir ve orada artık harbi sivil vatandaşların farkı yoktur. Biz muharebe var. Bir de Afgan muharebesi olur. Bir de Afgan muharebesi veteranlar da var. Rusya'da da var da. Rusya bak indi bir saatte orada veteran Afganistan'a vaynır. Rusya Afganistan'a muharebe alınmamıştı. Yok. Rusya derimi eseri. İşçi Afganistan'a kömeğe gitmişti. Ben niye muharebe diyor? İndi de bak adları böyle muharebe diyor. Bu değilir başka mesele. Vallahi İndi ben size bir şey diyeyim. Hele... Ermenistan, Azerbaycan, Ermenistan bize tecavüz edip mi? Ermenistan bize karşı tecavüz edip. Muharebe ile anlamayıp ki. Yok muharebe ile anlamayıp tecavüz edip. Demeli muharebe ile olunmaz. Hele muharebe Ermenistan değil, olmaz. Muharebe Ermenistan, Azerbaycan karşı ile anlamayıp bakın. Söhbet bizim eraziden gelir mi? Karabağ'dan gelir mi? Bu Ermenistan, Azerbaycan birinci Karabağ muharebesi değil mi? İkinci Karabağ muharebesi değil mi? Biz adlandırırız birinci, ikinci Karabağ muharebesi. Ama değil muharebe değil he. Muharebe mesele nedir? Aslında bu harbi ameliyatlar. Ben size diyorum. Bu yine diyelim. Ay kişi muharebenin esas növü. Harbi ameliyatlar vasıtasıyla aparlar. Beli harbi ameliyatlar muharebe harbi ameliyatlar aparlar. Ama ben muharebenin sözüm yok, kaydaları var. Muharebe ilan oldu. Sözüm yolu çözüm yolu. Devletler arasında. Gelin bakalım Güney Musa Mellim muharebenin bu meselenin adlandırılması için ne baş verir? Çünkü Putin'in demesinden başka ne sebep var ki burada diğer yok muharebede. Bir dinliyet. Ben diyorum. Muharebe Fenah Bey. Devlet muharebe ilan edilir başka bir ülkeye. Ülke bir devlet başka bir devlete açık aşırı muharebe ilan edilir. Evet. Ve bütün vasiteler ne? Aha. Bu muharebeni aparır. Orada sivil insanlar da kırılır. Neden Amerikanlar değilsiniz ki Kavrov bombalar atırdı Yugoslavya. Bir dakika. Kavrov yeri gelmişken bomba ne demek? Gelin böyle yerine. Sözsüz. Sözsüz. Ben siz beni bilirsiniz neden? Siz ben başa düşürüm. Orada ben siz demeyenizden diyorum ki uşaklar da ölüyor. Ve Ukrayna'da bu aparılan ameliyatlarda uşaklar da ölüyor. Sözsüz ki günahsız vatandaşlar da ölüyor. Ve sözsüz ki aileden Azerbaycanlı ailesinden 4 nefer ölüyor. Bir dakika aydın mesele değil. Ben abi mesele burasındadır ki ama niye bir tarafı mövqeyi mensiz tutun? Ben harbi ameliyatların əleyhinəyəm. Ve hesab edelim ki harbi ameliyatları biz dəstəkləmirik. Söhbət ondan gelir ki biz deyir, niye bu harbi ameliyatlar başladı? Niye Rusya'ya çıkış yolu koymadılar? Niye Amerika istedi ki, hemen dediğim Anglo-Sakslar istedi ki bu harbi ameliyatlar geçsin? Biz onun cevabını sizden istedik değil mi? Bunu ben defalarla demişim aslında. Bir Jezinski'nin Böyük Şahmat lövhesi okumuşsunuz da. Türkçe'de okumuşam, İngilizce'de, Rusça'da, Azerbaycanca'da. Neydi? Onda Amerika'nın hegemonluğu için Ukrayna tam anti-Rus olmalıdır. Belarusya anti-Rus olmalıdır. Sonra öyle ne olmalı? Heyle okuyun yani, da. Yok siz terif edemiyorsunuz. Ben yaksa okuyun. Terif edemiyorum. Benim neyime geçtim. Siz benim desen okuyun demeyin bana. Yok ben okuyun demeyin. Ben onu dedim ki dört dilde okumuşum. Rap yakışı da okumuşsun. Anti-Rus olmalıdır demir. Anti-Rus olmalıdır. Öyle var. Ben sizi tutsam internette açıp tapın gösterin. Rusya'dan ayırmak lazımdı onu. Ne tür ayırmak lazım? Rusya'dan niye? Ne tür ayırmak lazım? Rusya'dan ayırmak lazımdı yok. Tesbih dediğiniz Slavyan kardeşler. Ne tür ayırmak lazım? Bir dakika. Rusya'dan ayrı müstakildir. Ukrayna'nın müstakilliğini koruyup saklamalıdır. Saklamaz mı? Yemin müstakilliği koruyup saklamalıdır. Siz bakın. Ne diyor? Değil mi? Orada diyor ki ne olur olsun Rusya'dan ayrılmalıdır. Yakşı. Bir şey dediniz ki okumuşsunuz. O demir ki mazahatleri biz yaratmışız Afganistan'da. Kimi? O demir ki Taliban'ı biz yaratmışız. Yok öyle şey demir.
Onda yok, harda dur. Bağışlayayım. Açın Jezin İskin'i ben size deyim. Yok, Jezin İskin'i benim için maraklı diyor ya bu meçakamda. Ben neye göre ama diyeyim? Şey Amerika'nın stratejisi aklına yakışır. Amerikanın stratejisini hazırlayan da bayağı deyildiniz Anglo-Saksçılar. Anglo-Saks siyasetinden söhbet gelir. Kaldı sizin dediğinizde. Söhbet kimse müdafiye etmekten gitmiyor. Söhbet ondan gelir ki biz deyirdik ki bu olmamalıydı. Ve istemirdik. Hiç kim ben hesap edelim ki hiç bir insan istemez ki mağrib olsun. Ve ben hesap edelim ki bunu Rusya da istemirdi. Bunu başkası da istemirdi. Yine deyirəm, benim Rusiyanı müdafiə etməyə Rusiyanın ehtiyacı yox. Necə yoxdur? Yox, yaxşı ehtiyacı var. Hər ölkədə Rusiyanın özünün təsir qüvvələri və hər halda qəlbinci normaldır. Mən demirəm belə elə, amma çox böyük ehtiyacı var Rusiyanın sizin Azərbaycanda bu televiziyada oturub diskussiya aparıb deməyiniz ki, bu müharibə deyil. Bu Rusiya buna məcbur olub. Rusiya buna məcbur ediblər. Putin deyir, bizim başqa çarəmiz qalmamışdır. Putinin sözünü təkrar eləyəsiniz. Mən sizin sözünüzü kəsmədim. Mesele ondan ibaret. Yok da oysa o da itiraf eder. Mesele ondan ibaret ki biz de değildi ki bu olmasın. Ama Ukrayna'nın... Yani size burada Rusya'nın ihtiyacı var. Tepeden... Siz de bunu bilirsiniz, farkındasınız. Tepeden tırnağa kadar hazırlaştırıp... Amerikanlar özleri değil. İngilizler deyir ki biz 9000 orada hususi teynaklı hazırlaştırmışız. Yani özür istedim. Rusya'nın işgalına mı göre hazırlaştırıldı? Yok, yok. Söhbet... Ben, yoksa Donbass'tan Kırım'a göre mi? Yok, müdafiye edemezsiniz. Söhbet yok. Ondan gelirdi ki, ben size diyeyim. Bir de Türkiye'de yok, bizim, yok, ben, ya, başka ülkelerde bizim. Bakın, bunu ben yok. Ya. Açın, bakın, okuyun. Ben diyeyim de size de. Hemen benim, özür istedim. Musa Mellim, ben bunu bilmiyorum. Neye hazırlaştı? Aysol. Neye hazırlaştırdı? Hazırlaştırırdı ki, bakın ben onu defalarla giydirdim ki, hegemon olmak için, Amerika, dünyanın hegemon olmak için. Şimdi onun üstüne geleceğim. Yaxşı, AUKUS'una yaradıb Amerika. Ay, yok, bu sualı cevabı aldı. Değil, bunu hala bir sualı cevabı aldı. Onun için ki, istenilen vaxt Rusya'nın özünün tərkezli konsepsiyasında var. Ne olur olsun Rusya'nı dayandırmak lazım. Rusya'nın karşısını almak lazım. Yok, bir şey, spesnaz hazırlayıp, dedüzü. Yani Rusya da öyle bu. Eşi olsun 10 bin spesnaz. Onu deyir ki, Rusya'nı işgallemek için hazırlayırdı. Rusya'nın iş... Ben onu cevap veririm. Verirsin onu hazırlayırdı ki istenilen an Rusya karşı istifade eləmək için. Söhbət bəli, işğal eləməkdən söhbət getmir. Adi məsələdir ki Ukrayna Rusiyanı o boyda Rusiyanı işğal eləmək mümkündür. Doğrudan mümkündür. Bunu kim istəsə də istəməsə də. Yəni mən bəyəf Pənah bəy bəyəf siz istəsə də istəməsəniz bu mümkündür. Hitler bacarmır. Aysın. Pənah bəy hazırlaşıb, kimsə hazırlaşdırıb. İndi Pənah bəy deyir ki İngilizler Pənah bəyə deyiblər, hazırlaşıblar, pul veriblər, silah veriblər, gəlir mənim üstümə. Mən dəli deyilsən üstümə gəlir. Yox, 9000 adamla o bodin nəhəng Rusiya. Yox, sizə söz veriblər, pul veriblər, silah veriblər də, dəli niyə olursunuz? Yəni demək istəyirsiniz ki, onlara Rusiyanın üstünə getməsin. Bu şeylərdən. Bəli, demək istəyirəm. Mən işğal demirəm. Nə ona görə ki, deyirəm axı Ukraynanın Rusiyanı işğal eləməyi mümkün deyil, imkanı yoxdur. Bu fakt. Olsun 19000. Mən indi sizə bir söz deyim də. Axı Amerikanın axı dedim sizə ki, konsepsiyasında var ki, Rusiyanın və Çinin qarşısını almaq. Yaxşı, Çin bu günləri Amerika təhdid deyil. Yazılı şərhət bir sual verir. Çam vermirsən Pənah bəy. Bu qeyri-qanunlu terrorçu 7-8 min bəziləri deyir, 20 min bəziləri 10 min civarında. Əli silahlı, toplu, tüfəkli, tanklı, qeyri-qanunlu Qarabağ müdafiə ordusu adlanan o dəstəni Rusiya niyə qoymur biz təşkil edəyik? Mən hesab eləmirəm. Yox, niyə qoymur? Çünki bu suala cavab yox. Mən hesab eləmirəm ki, orada 10 min yoxdur. Yəni orada siz hesab edirsiniz ki 10 min silahlı dəstə var. Yox, yox, olsun 2000 min nəcə? Olsun. Onu Rusiya niyə qoymur təşkil eləməyə bizə? Mən hesab eləmirəm ki, təşkil olunmalıdır. Yox, icazə verin mənə. Rusiya niyə Azərbaycanın haqq və hüququ ola ola? Yox, mən Mən tərəfində deyim, mən tərəfində deyim. Demirsiniz 10 min olsun. Yox, yox, mən deyirəm. Yox, hayır. Mən sizi başa düşürəm. Yox, başa düşürsən suala. Mən siz demirsiniz ki, İngilislər onu Rusiya qarşı qoymaq üçün hazırdır. Ha, Bu onu orada onlar kim üçün onlar saxlayırlar o qüvvələri? Kimə qarşı? Məsələ burasındadır ki, mən yox, mən deyirəm də sizə. Rusiya prezidenti özü də, Azərbaycan, mən deyirəm də sizə. Rusiyada ki, Solovyov da belə eləmir. Yox, qulaq asın. Desin də siz qulaq asın. Siz dinləmək. Siz bəcə giriş ver hələ. Rusiya o qanşən cəllatları bizim xalqın, bax sənin Qarabağlısan üçün eləmi? Bəli. Bizim uşaqların, mülk əhalinin, əskərimizin, şəhidimizin qanına batmış əli o cinayətkarları bugün torpağımızdan saxlayıb özünün o zonası dediyi ərazidə. Niyə tərk silah eləməyə, onları çıxartmağa imkan vermir? Bu suala xahiş edirəm cavab ver. Dinləyək Pənah bəy. Mən də o suala cavab verirəm ki. Yox, yox, bu suala cavab verirəm. Mən hesab edirəm ki, Rusiya
məcburiyyət də olsa, nə də olsa, qoşu oradan çıxartmalıdır o. Onları çıxartmalıdır. Mən bunu çıxartmır. Yuxarıda gəl, çüçü yuxarıda gəl. Rusiyanın orada imzası vardı. Rusiyanın orada imzası vardı. Sizin Azərbaycanlı sizsiniz. Siz niyə demişsiniz ki, Azərbaycana qarşı qoymaq üçün? Azərbaycan niyə qoymalıdır? Niyə qoymalıdır? Rusiya, Azərbaycana qarşı biz 30 ildir bu müharibənin arxasında Rusiya deyirik. Bəlkə onda inkar edin. Onda mən zadlayandıram. Deyir ki, ermənilərin 30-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 
tərəfə də işləyirəm ha. Bunu Mütəllibov da təkrarlayıb rəhmətli deyib. Bunu Heydər Əliyev də deyib. Bizim indi İlham Əliyev prezident olaraq da deyir ki, Ruslar deyib bunun arxasında da bu ermənilər. Yoxsa onların bizlə müharibə aparmaq imkanı var? Təkcə Rusiyada. Yox, indi baxın da siz elə başlayırsınız bir dayanın da bir də. Yaxşı. Neçə ildir Dağlıq Qarabağ münaqişəsi başlayandan qutarana qədər Amerika Kongresi hərbi pul ayırdı ora. Siz hakimiyyətdə olanda 9-7 yıldır. Amerikanlarla Ruslarla birlikdə əkəbə Rusiya da bu yerlərin dağılması üçün. Ömrümdə sən. Yox, demirsən sən. Mənə de ki, nəyidir? Ya de ilə ki, Rusiyanın Ermənistanın Azərbaycana təcavüzündə heç bir rolu yoxdur. Hə. Onların arxasında durmur. Eləmi? Mən ondan da yadı yandırımda, çünki ondan sonra mənim sizlə diskussiya aparmaq imkanım yox. Amerikanlara gələcəm. Amerikanlar da ermənilərin dağında durur. Bəli. İndi ona da səbəbini deyəcəm. Amma əvvəl Rusiyadan danışaq, sonra keçək Amerikanlara da. Çünki Rusiyanın silahı bizim Azərbaycan Respublikasının prezidenti dəfələrlə deməyib ki, siz pulsuz ermənilər silahlandırırsınız. Bəli. İskəndər Emraşetləri. Bizim torpağımıza atılan raketlər Rusiyanın deyil, özlər havayı verib, ha, pulla filanını almayıb. Emraşet. Burada istər birinci Qarabağ müharibəsində, istər ikinci Qarabağ müharibəsində Rusların bilavasitə öz Vagnerçilərlə birlikdə iştirakı haqqında Azərbaycan Respublikasının prezidenti də daxil olmaq. Bizim kəşfiyyatı orqanları da daxil olmaq, əhali daxil olmaq, iştirakı barədə deyilən faktları siz qəbul edirsiniz? Qəbul edirəm. Mən də bəs yaxşı Azərbaycan. Yox, gəlin, gəlin. Yox, mən də deyirəm ki, bunun səbəbi nədir? Rusiyanın o qüvvələri orada bəsləyib, silahlandırıb, təlim verib. Cavan uşaqları 18 yaşında ermənilərə, hətta Dolayısın, çox yaşlılar. Təlim keçib ora çəngərə qoyurlar. Mən sizə deyim. Niyə eləyir onu? Deyir ondan sonra. Mən deyim də. Mən deyirəm ki, Rusiya sülh məramları orada birbaşa təsir göstərməlidirlər ki, həmən o Rusiya Ermənistanın qalıqları, Erməni Dağlıq Qarabağda erməni qalıqları olan o silahlı hərbi birləşmələr qeyri-qanuni oradan çıxmalıdır. Gəl, icazə ver. Və o hərbi birləşmələr orada kimin sayəsində olur? Deyirəm də o. Demirsən axı. Qulasın deyirəm. De. Qulasın deyirəm. Kimin sayəsində o? Mən deyirəm ki. Orada. İndi orda. Ya, kimin deyirsən? 2000 də. 2000 də bəlkə 500 mən bilmirəm. 2000 terrorçunu Azərbaycan. Ha, diqqət et. Oradan 2 saat ərzində çıxarda bilər? 10 dəqiqənin içində çıxarda bilər. Niyə çıxarda bilmir? Niyə çıxar? Arxasında kimdir o? Mən deyirəm də qulasın. Qulasın da. Mən deyirəm ki. Xahiş edirəm bu cavabı. Məramlar Azərbaycanda. Rusiyada. Gəl deyirsən məramlar. Qulaq as da. Və Ermənistan rəhbəri də başlanğıcı da qol çəkib və o 4-cü bölgədə görə bata bilmərəm buna. Mən deyirəm ki, biz deyirsən 2 saat deyirəm çıxartmalıdır, bəli. Niyə çıxarda bilmirik? Çıxarsın da. Kimdə onu qoymayan? Kimdən ehtiyat etdik? Kimdən çəkindi? Bizə kimdən çəkindi? Mən sizə bilmirəm çək. Yəni burada Rusiyanın heç bir rolu yoxdur. Mən demirəm Rusiyanın rolu yox. Deməsən onu. Mən deyirəm də onu. Deyirəm de. Bizim orada çox qatillərin, o qeyri-qanuni silahlı qüvvələrin orada qalmasının Xan kəndində terrorçu bayrağın dağılanmasının günahında Rusiyadır, Rusiya deyil. Bilirsiniz nə? Mən deyirəm ki. Ha, deyirəm de bunu. Malıdır, deyirəm də, deyirəm ki, bunu qulaq as. Mən yerdə düşmərəm. O terrorçu bayrağı dağılandan uçdardır. Siz bilirsiniz, siz. Və ona görə deyirəm ki, yenə də ona görə. Nə edirsiniz? Deyirəm, oradan çıxmalıdır. Və biz onu nəyin bahasını olursun, oradan çıxmalıdır. Bir dəqiqə, bir dəqiqə. Bu məsələ, bu sualı da keçək. Ya, indi ona da cavab verirəm. Stepanakertdə o terrorçu bayraq Xankəndində. Onların Stepanakert dediyi bizim Xankəndimiz. O terrorçu bayraq hansı gücün və qüvvənin sayəsində dalğalanır? O suala cavab versin. Musa Məlim Rusiyanın. Musa Məlim deyir ki, Amerika Kongresi pul ayırır. Mən deyirəm Rusiyanın. Bu deyir Amerikanın, düşündüyü buyurur. Amerika Kongresi deyir də bəy. Deyirəm. Deyir ki, Amerika Kongresi pul ayırır. Axı sizin elə hakimiyyətiniz dövründə 907-ci düzəlişi bizə, biz işğal olunmuş da, bizim torpaqlar işğal olunmuş da. Və niyə 907-ci düzəlişlə bu? Amerika cinayətə yol verir. O, bəli. Bəli, sən də deyir Rusiya düşməcəyir. Qulaq as, qulaq as, deyirəm də. Deyir, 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 de
bilirsən. Amerika bizlə erməni lobbisinin təsiri altında. Tək erməni lobbisi icazə verir. Və özünün imperialist maraqlarına görə, Xristian təəssübünə görə və digər başqa motivlərə görə bizlə düşmənçilik eləyib. 907-ci maddəni ora o azadlıq aqtına salmaq. Mən bunu deyirəm, görürsən? Bəli. İndi Rusiyada 30 il ərzində erməni təcavüzünün arxasında durmaqla, onu silahlandırmaqla və bugün bizə o terrorçu, faşist sözünü nasist deyirsin, etkiniz. Nasistdən də pis və nasist o qüvvələri oradan silib süpürüb atmağa, o terrorçu bayrağı xan kəndinin üzərindən uzaqlaşdırıb, özümüzün müqəddəs üçnəli bayrağımızı, Azərbaycanın dövlət bayrağını qaldırmağa yol verməyən Rusiyada bizdən düşməsi görür. Deyir də onu, ne demirsən? Sənə kim nədir mani olur? Mənə heç kim mani olmur. Deyir ki, Rusiya ondan mənə heç kim mani olmur. Bax, Amerika bizdən düşməsi görür. Mən təkcib eləmirəm ki, elə Ermənistan Rusiya Ermənistanla müttəfiqdir. Mən təkcib eləmirəm ki.